Noyabrın 11-də ictimai fəal Məhəmməd Mirzəlinin valideynləri yenidən Göyçay rayon polis bölməsinə aparılıblar. Məhəmməd deyir ki, polis bölməsində onun valideynlərinə bildiriblər ki, oğlunuza deyin ağıllı olsun və hökumət əleyhinə yazmaqdan əl çəksin və sonra həm atasını, həm də anasını ayrıca təhdid ediblər. Mən dedim ki, polis rəisinin sözü varsa, zəng edib özümə desin. Onlar tələb edirlər ki, atamla anam məni övladlıqdan çıxartsın. Mən də valideynlərimə deyirəm ki, istəyirlərsə məni övladlıqdan çıxartmaq, o zaman çıxartsınlar. Mən bu mübarizədən dönməyəcəm. Deməsələr, sən mərcək gəldi və bildirdilər ki, atamla anamı polis bölməsinə aparıblar və polis bölməsinə aparmamışdan qabaq da bacım oğlu Mirzəli Xəzər 15 yaşı var, onun yolda polislər tutublar və bildiriblər ki, gedək polis bölməsinə, 15 yaş uşağı polis bölməsinə aparmaq istəyiblər. O uşaq imtina edib və onda imtina edən vaxt sual veriblər ki, bəs nənənlə baban haradadır? Deyib, babam işdədir, nənəm də evdədir. Bu elə həmən vaxtı polislər, bir qrup polis işçisi bizim evimizə, bir qrup polis işçisi atamın iş yerinə gedib. Atamı iş yerinə götürüb aparıblar polis bölməsinə, anamı isə evdən götürüb aparıblar polis bölməsinə. Polis bölməsində atamla anamı cinayətkar bir qrupun başçısı kimi ayrı-ayrı otaqlarda dindiriblər. Atama ayrı suallar verilib, anama ayrı suallar verilib, atama ayrı səmtdə təzyiqlər olub, anama isə ayrı səmtdə təzyiqlər olunub. Və gülünc bir ittiham səsləndiriblər orada. Bəlkə də bu hakimiyyətin elə öz mahiyyəti üçün olan bir ittihamdır. Orada bildiriblər ki, Ermənistandan gələn insanlar var. Konferans keçirdilər başda. Bəs Məhəmməd onların arxasınca sözlər yazır, onları haqqında fikir bildirir. Digər sözlərdən istifadə olunur. Və bildiriblər ki, qısa konkret, artıq yəni yetib də, yəni ki, Məhəmməd müncə deyirlər, hakimiyyəti sərt şəkildə tənqid edir və erməniləri beynəsində tənqid edir, ermənilər Azərbaycana gəlməsini tənqid edir və sizi təhlükə gözləyir. Yenə də əvvəl kimi, artıq atam Göyçay polis bölməsinin yolunu ağardıb, gelib gəlməkdən. Çünki hər ay ən azından 2 dəfə polis bölməsinə aparılıb, təhdid olunur, buraxırlar. Təhdid olunub buraxırlar. Amma indi yeni variant əl atıblar. İndi isə anamı da aparırlar polis bölməsinə. Və yenə bir yaxud qeyd etdiyim kimi, cinayətkar bir dəstənin üzvləri kimi və yaxud da başçıları kimi ayrı-ayrı otaqlarda onları dindirirlər. Təhdidlər yenə davam edir. Anama ayrı cür təhdid olunub, atama ayrı cür təhdid olunub və bildiriblər ki, atama qardaşlarım var, qardaşın oğlanları var, onları biz şərik tutarıq. Bəs Məhəmmədə zəng edin, ağıllı olsun, heç bir yazı yazmasın və bizim qulumuz olsun bir sözlə. Anama isə başqa cür deyib ki, yəni sizin burada qohumlarınız var, filan kəs. Onları şərik tutarıq, narkotik çıxardaraq ciblərindən, evinizə gəlib narkotik atıb sizin özünüzü şərikləyirik. Yəni biz sizə xəbərdarlıq edirik, sadəcə olaraq oğuza çatdırın. Mən atama zəng edim bu şeydən sonra, atam götür mənə telefonu, mən zəng edim Göyçəm. Polis bölməsinin qaynaq xəttinə. Və orada öz fikrimi bildirdim və soruşdum orada. Onlar mənə demədilər ki, atamla ananı gətirməyiblər bura. Dedilər ki, özləri bildirdilər ki, mənəm zəng eləyən, mən adım familiyam dedim. Başladılar mənlə söhbətlər eləməyə, yenidən polis bölməsinin danışan insan, orada cavab verən insan və mən orada öz nömrəmi qeyd etdim və dedim ki, polis rəisinin sözü varsa, mənim öz nömrəmə zəng eləsin və mənim özümlə əlaqə saxlansın. Atamın qoca yaşda polis bölməsini gətirilməsinin nə mənası var ki? Zatən mən bu siyasi prosesə başlamışamsa, atamın həbs olunmasıdır, qohumlarının həbs olunmasıdır, kimin həbs olunmasıdır, mənim üçün heç bir əhəmiyyət kəsb etməyəcək. Mən bunu açıq bəyan etmək istəyirəm ki, kiminsə həbs olunması mənim üçün heç bir əhəmiyyət kəsb etməyəcək. Yenidən elə mən mübariz Məhəmməd olaraq da qalacağam. Və tələb olunur ki, övladlıqdan çıxarılsın. Mən də bir etirazım yoxdur. Çıxardırlar, çıxarsınlar. Atam deyə məndən imtina edir, çıxardırsa çıxarsın. Anam da mənim övladlıqdan çıxarırsa çıxarsın. Və bir neçə ay bundan qabaq da zatən atamla anam övladlıqdan çıxarma haqqında məlumat vermişdi. İndi bunlar mı rəsmiləşdirmək istəyirlər, rəsmiləşdirsinlər, nindirlər, rəsmiləşsinlər. Lazımdır, necə deyərlər. Atam zəng eləmək istəmir, mənə danışmaq istəmir, danışmasın. Anam danışmaq istəmir, danışmasın. Yəni onların hər kəsin özünün şəxsi fikri var. Hər kəsin də fikrinə hörmətlə yanaşıram. Bir şey də qeyd etmək lazımdır ki, yəni atamla anam məndən zaten imtina edirlər.
Qohumlarım məndən imtina eləyirlər. Nəslimizdə, kökümüzdə kim varsa, hamısı məndən imtina eləyir. Bunu Məhəmməd Mirzə adda onların heç kəsi yoxdur artıq, necə deyərlər. Mən də artıq qərara gəlmişəm ki, Mirzəli Məhəmməd Azərbaycan Respublikasının vətəndaşı olaraq o ölkənin vətəndaşlığından imtina edirəm. Və bu haqda artıq işləmə başlamışam. Anket götürmüşəm, o anketi dolduram ərzi üzərindən. Göndərəcəm birbaşa Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə. Və orada da bildirmişəm imtina üçün, nə üçün imtina edirəm ölkə vətəndaşlığından. Mən belə düşünürəm ki, Zimbabvin vətəndaşı olmaq Azərbaycan vətəndaşı olmaqdan daha üstündür.